Bir gün də bu gəlin ana olacaq. Bir gün bu gəlin ana olacaq. Bir ingə ingə səsi ilə dünya dolacaq. Bir ingə ingə səsi ilə dünya dolacaq. Duman dağılacaq, çən dağılacaq. Tanrım, tanrım, qoru bu gəlini özün sən. Tanrım, qoru bu gəlini özün sən. Bir gündə bu gəlin lay lay çalacaq. Bir gündə bu gəlin lay lay çalacaq. Bir beşik üstünə kölgə salacaq. Könlüm bu layladan qüvvət alacaq. Könlüm bu layladan qüvvət alacaq. Tanrım, tanrım, qoru bu gəlini özün sən. Tanrım, qoru bu gəlini özün sən. Bir gündə bu gəlin olacaq nənə. Bir gündə bu gəlin olacaq nənə, nağıllar deyəcək nəvələrinə, alqış bu laylalı, nağıllı günə. Tanrım, qoru bu gəlini özün sən, alqış bu laylalı, nağıllı günə. Tanrım, qoru bu gəlini özün sən. Salam, əziz seyircilər, xoş gördük sizi. Buradan öz sevgimi və məhəbbətimi siz əziz seyircilərə çatdırıram. Dünyanın başa başında yaşayan soydaşlarıma. Arzum budur, hər yerdə ki yaşayırsınız, sağ səlamət yaşayasınız. Bəli, bir gəl danışaq verilişi ilə siz əziz seyircilərin qulluğunda olacağım. Və bir özəl səlam, bir özəl səlam göndərirəm buradan Qaşqay türklərinə. Qaşqay qardaşlarıma, eşq olsun sizə deyirəm, o gözəl geyimli, o gözəl ləhcəli, o gözəl tam taraqlı, o gözəl naxışlı ki, hər zaman qoruyub saxlayıblar bu geyimi, bu dili, bu fərhəngi. Çatdırıram səlamlarımı Qaşqay qardaşlarıma. Bugünkü verilişimizdə də elə aid olacaq Qaşqay türklərinə. Təşəkkür edirəm. Qaşqay qardaşlarımdan, Qaşqaylı soydaşlarımdan ki, bizdən keçəndə, keçmiş verilişlərdə, e-maillərdə gəlirdi ki, Qaşqayların da haqqında söhbətlər geçsin, ya bunların Qaşqay mahnıları yayılsın. Biz də söz vermişdik ki, olacaq, təkibi olmayacaq, çalışacaq bundan bu yana artıq davamı olsun bunun. Sözü uzatmayın. Bir... gözəlim gəl, gözəlim mahnısı bir Qaşqar türküsün bir yüksəyəcək. Gəl mənim can gezəlim, sənə qurban gezəlim. Gəl mənim can gezənim, sənə qurban gezəlim. Naz gələ, naz gələ, naz gələ, naz gələ. Qış dolana yaz gələ, Allaha yalvarıram, bəlkə yarım tez gələ. Allaha yalvarıram, bəlkə yarım tez gələ. Gəl mənim can gezəlim, sənə qurban gezəlim. Ay gələ, ay gələ, ay gələ, ay gələ. Ulluz gələ, ay gələ, vədəsi ay başına. Ay o yeni say gələ, vədəsi ay başına. Ay o yeni say gələ.
Gəl mənəm can gəzəlim, sənə qurban gəzəlim. Gəl mənəm can gəzəlim, sənə qurban gəzəlim. Yar gələ, yar gələ, yar gələ, yar gələ. Ağızısan var gələ, ta mənim bu umrumin bir cəgini var gələ. Ta mənim bu umrumin bir cəgini var gələ. Çox gözəl bir klip, çox gözəl bir mahnı, gözəl ləhcəli. Bunu istəyirəm deyəm ki, insan, biz məsələn bir Azərbaycan türkü olaraq, başqa türk xalqları da var bilirsiniz, bunların mahnısına insan qulağa sanda, yəni, başqa türk xalqlarının mahnısına qulaq asanda fərq eləməz, Qaşqay olsun, Türkmən olsun, Qazaq olsun, Qırqız olsun, Özbək olsun. Bunların mahnılarına qulaq asanda bəlkə çox vaxtlar bəzilərimiz əslən, bəzi yerlərin də belə söz anlayışınız adını bilməyək, yəni, mənisini bilməyək burada nə deyir. Amma istər-istəməz içərdən bir səs gəlir adama. Nəsə, bu köhdə bir bağlantı var. Bu köhdə bir bağlantı var. Yəni, sənin qanından burada bir şey var, yəni. Bu da təbii ki, bizim bir soylu olduğumuzdan asılıdır. Və Qaşqay mahnıları da bunlardan daha yuxarı, adam qulağısında eyni elə bir həmən kültür, həmən fərhəng, zatən elə həməndir, fərqi yoxdur. Amma şivələr bir varaca fərq eləyir və gözəllik də elə bu şivələrdədir. Üçün, belə deyim ki, hərdən görsən belə bir sözlər atarlar artıq, nə cür ki, məsələn, ayrımlıq salmaq üçün, ki, məsələn, yox, biz nəm Azərbaycan türkü yox, nəm onlar qaşqaylılar, biz çox fərqliyik, nəm bir-birimizdən fərqliyik. Bu sözlər ayrımlıq salmaqla, birliyin qabağını almaqla, belə bir sözlər əslində, baxırıq, görürük, fərhəngimizdə, kültürümüzdə, adət-ənənələrimizdə heç bir fərq yoxdur, bu da görsənir. Pəs bu, bunun aynı millət olduğunu görsədir. Və bunu bilirəm ki, Qaşqay türklərinin də Azərbaycan millətinə, Azərbaycan türklərinə belə deyim bir xas iradətləri var. Necə ki, Azərbaycanların bizim olaraq xas iradətimiz var. Həmişə bir görmüş özümüzü və bu birliyi də inşallah davam edəcəyik. Bəli, əziz seyircilər, Qaşqay türklərindən seyircilərimizdən yazmışdılar ki, bizlərdən də söhbət yetsin, bizim də mahnılarımız yetsin. Günaz TV tək Azərbaycanlıların televizyonu deyil, elə bütün türklərin televizyonudur. Bütün türklərin televizyonudur. Ona görə biz də çox-çox sevindik. Özəlliklə, mən öz proqramımın haqqında belə desəm, Gəl Danışaq proqramında çox-çox sevindim, çox-çox sevindim. Bu haqda onlar ki, həmişə demişik, öz haqlarında, ya şəhərlərin haqqında, bölgələrinin haqqında, özəlliklə başqa türk kültürlər ki, var bugün İranda, bax, elə Azərbaycan türkləri bir yana, Qaşqay türkləri, şahsəvənlər var, türkmənlər var, xələclər var. Çox-çox məmnun olduq, çox-çox sevindik ki, bunlar da öz haqlarında, ki, bilirlər ki, yararlı olar bunlar da yayılsın Günaz TV-dən, qəşək olar biz üçün də, lütfən yolluyun bizə. Biz çox sevindik və məmnuniyyətlə qarşılıq, qəbul eləyərik bunu və təbii ki, yayarıq da televizyonun yanı işi budur əslən. Televizyonun işi budur, xalqlar, türk, özəlliklə bizim televizyon, Günaz TV, bu xalqların içində o birliyi yaratmağa, artıq bunları yaxınlatmağa çalışan bir televizyondur. Çox sevindik və bu haqda bizim də əlimizdən gələn qədər və o məlumatlar, o detaylar ki, əlimizdə vardı bunların haqqında,
tamam söhbətlər, verilişlər gedə bilər. Amma çox gözəl də olar ki, sizin də bir beqoli bir əməyiniz keçsin. Yəni, bir şeylər yolluyun, bir şeylər istəyin. Ki biz onun üstündə, yəni siz orada yaxşı bilirsiniz ki, məsələn, nələrə daha artıq işarə olunsa, məsələn, qaşqayların daha özəlliklərinə mənədir ki, o daha yaxşıdır, danışılsın, problemləri nədir, onlardan danışılsın, çox yaxşı olar. Onda təbii ki, biz də artıq eləyə bildik bu mövzulara vaxt qoyaq, bu mövzuların haqqında danışaq və məsələlərimiz də gündəm məsələləri də çevrilər bu haqda. Ki, niyə ki, bir adamdan biz bunları duyuruq, bir adamdan eşidirik ki, özü ilə bu çətinliyin, bu problem ki, əgərsə var, ki, bilirəm, var, onun içində yaşayır. Ona görə bu haqlarda siz əziz seyircilərdən və özəlliklə ilə Qaşqay soydaşlarımızdan ki, e-maillər gəlmişdi ki, bizim də bir qolu kültürümüzdən, tariximizdən orada söhbət geçsin, tamam və bir qolu ilə xahiş edir ki, onların da bu haqda əməyə keçsin bizə. Yollasın da onlar ki, lazımdır və gərəklidir, danışılsın. Ona görə bir qısa, hala mən buna belgesel bəlkə adı verilməsin, bir qısa məlumat Qaşqay türklərin haqqında bir belgesel kimin bir klipə baxırıq. Ey dağları göylərə salam verən zor ölkə, nədir sənin üstündə o qaranlıq, o kölgə? Cənnətlərin köfsəri tək pakizə, sədəflərin danəsi tək təptəzə. Ağ suların dağda qanad açarkən, damcıları yağmur kimi uçarkən, nədən söylə ağlar kimi indiyən, düşmən mi var dört tərəfi dinləyən? Sənin polat ürəyini əzin-əzin əzənlər, başın üstə at oynadıb kürəyində gəzənlər, sənin abad torpağını bərbad edən ağalar, nədən səni bir qul kimi hey qırmaçlar, qamçılar? Nə üçün sənin məğrur səsin rədd ol demir onlara? Nə üçün sənin azad könlün nicat vermir qullara? Nə üçün qisas buludları sellərini yağdırmaz? Nə üçün qüvvət, güc tanrısı var səsi ilə hayqırmaz? Qaşqaylar İranın cənubunda, Hind okeanına yaxın ərazidə daha çox dağlıq yerlərdə yaşayırlar. Sayları son hesablamalara görə 2 milyondan yuxarıdır. Tarixi salnamələr Qaşqayların çox döyüşkən, qoçaq, çöl bayır adamı, eləcə də incə ruhlu insanlar olduğundan xəbər verir. Qaşqay sözü qoçaq, qaçaq mənasını versə də, bir çox alimlər onları məşhur Qaşqarlarla, daha bir türk toplunun adı ilə bağlayırlar. Qaşqay dili Orta Türkçəmizin ən şirin Xaqaniyyə ləhcəsinə yaxındır. Azərbaycan Türkçəsində gözəl anlaşılır. Tarixi yazılar Elxani hökmdarı Hülakü xanın dövründə 1256-65-ci illərdə Qaşqayların qəhrəmanlığından ağız dolusu söz açır, döyüşkənliyini, qələbə əzmini öyür. Onların yayda Şiraz ətrafa yaylığa çıxdığından, qışda Fars körfəzinə yaxın qışlaq yerlərindən danışır. Üç ciltlik Qaşqay tarixinin müəllifi Şiraz Universitetinin professoru Mənoçör Kəyani öz kitabında bu elin, toplunun qədim tarixi ilə yanaşı bugünündən söz açır. Qədim dastanlara ağız ədəbiyyatını, adət ənənələri araşdırır.
Başqa ellərindən qələmə alınan Koroğlu dastanının bir variantında Qəssaboğlu Eyvaz Qaşqay xanın oğlu kimi təqdim olunur. Soy köklərinə son dərəcə hörmətlə yanaşan Qaşqayları adətən milli geyimdə görərsən. Gəzintilərdə, adi məişətdə elə bu filmdə olduğu kimi. Bəli, əziz seyircilər, Qaşqaylar haqqında çox-çox danışırlar. Çox-çox danışırlar. Tarixlərinin haqqında, tarixdə nə izi qoydular, tarixdə neynədilər, nə şəraitdə gəlib bugünə çatıblar və bugünkü problemləri nədir, bugünkü vəziyyətləri nədir, o köçməklər, zatlar, onlar qalsın ki, onlar o fərhəngi baxımdan, o dediyim təkdir, o çox-çox vaxtda danışıqlar aparmaq olar, amma biz çalışacağıq ki, qolu, o fərhəngi və mədəni qolu, tərəfindən bugün artıq yanaşaq Qaşqay türklərimizlə və bugünkü İran coğrafiyasında nələr üz verir bunların haqqında, bunlar nələrdən çətinlik çəkirlər. Və dediyim təkim, bunlar da nə gözəllərlə sizdə deyəsiniz bizə. Amma olar ki, o hətta ki, bilgimiz vardı. Türklər fərq eləmir. Elə bu ki, deyirik Türk, elə onun içində Qaşqay deyiləşir, Türkmən deyiləşir. Azərbaycan türkü deyiləşir bugün İranda. Hakimiyyət tərəfindən bir sıxıntısı var. Kimlik sıxıntısı var, dil sıxıntısı var, imkanat sıxıntısı var, haqsızlıqlar var, təzadlılar var, bunlar var. Özü də bu tərəfinə baxanda, İran hakimiyyəti elə tarixdən birinə baxanda ki, bugün hakimiyyətdə fars bir, şuvniz bir hakimiyyət ki, üstə gedir. Hakimiyyətdə olan o millətdir ki, həməşə İranı xətərə salan, İranı belə deyim, güdaza verən bu millət olub. Bu coğrafiyanı qoruyub saxlayan, başqa millətlər olub. Amma rəhsdə ki, bıdı, bu həmişə onları yeri gəldikcə təhqir eləyib. Olsun elə Qaşqay türklərimizdə. Yazmışlar bizə ki, biz özümüzdə elə nəndə xəbərlərdə də oxudum, elə çox uzun müddət keçmir üstündən. Bax, o yazmışlar ki, bu məsələyə mən işarə olunsun. O teatri ki, səhniyə çıxatmışlar, o nimayiş ki, səhniyə çıxatmışlar. Qaşqay türklərindən nəsə xatırlarına toxunmuşdular. Və bizdən istəmişlər ki, bunu bir qulu, bu məsələyə də toxunaq. Bu bir əziz soydaşlarım. Yəni, bu bunlarda bəlkə bir dənə fərhəngə çevrilibdir. Bu fars xalqında. Mən umum fars xalqı deyəndə hamısından söhbət getmir. Bilirsiniz, mənzurumuz kimlərdir. Bu bunlarda bir dənə adətə çevrilib. Ya belə deyim, bəlkə bir mərəzə çevrilibdir. Yəni, qabaqçadan başqa cürlər yazılarında bəzi məsələlərdə bir balaca görsən təhkir kimi işarə eləyədilər. Əlan keçirlər hünər təvəssütü ilə bu işləri də görməyə. Yəni, o şey ki, hünərdə çox-çox uzaqdır. Sən hünərlə o işi bir yerə qoyma olmaz. Yəni, tam halda xeyrlə şərdir. Yəni, tutmur bu lami biriylə. Hünər sevməz belə bir şey. Hünər gözəllik istəyər, hünər bir dənə düzgün peyam vermək istəyər, hünər barış istəyər, hünər sülh istəyər. Nəinki, gələsən hünər təvəssütü ilə başqa bir milləti təhqir eləyəsən, onun varlığın, kimliyin sual altına aparasan ki, maalesef həmişə biz bunların bu İranda şahidi oluruq. İndiyə kimi nə qədər Azərbaycanlılara ki, ömür boyudur, az qalıb bir tarixə çevrilir ki, elə deyirlər, təhqir eləyirlər. İndi də
keçirlər hərdən başqa bir millətlərə ki, özəlliklə Qaşqay türklərinə nimayiş təvəssüyünə, ya onun geyiminə əl qoymağına, geyiminə, o gözəl geyiminə ki, tarix boyu bunun əsl geyimidir, özünə aid bir geyimdir. Ki, məsələn, onu istəyir bir ixtilaf qatsın ki, deyək ki, bəli, bu geyim elə İranda yaşayan lorların da geyimidir. Hazır ki, biz baxırıq, bu geyimin o geyimindən çox-çox fərqi var, yerdən göyə fərqi var, rəqsi də fərqi var. Əslən, o lordu, bu türküdür. Hər halda, o asimilə siyasəti ilə onların üstündə gedir. Ya bir başqa dostlarımızdan biri ilə seyircilərimizdən, qaşqa türklərimizdən biri bir şey də yazmışdı ki, bizim hərdən bizim öz cavanlarımız, soydaşlarımız nəsə danışqaha gedəndə ya ora-bura gedəndə bəzi o rəsmi yerlərdir hətta hərdən olur ki, qaşqay olduqlarını gizlətsinlər. Mən əvvəldə bu sözə inana bilmədim, çün o qaşqay türkləri ilə mən o həddə ki, düşmüşəm. O həddə ki, düşmüşəm, qaşqay türkləri həmişə bir qaşqay türkü olmaqları ilə fəxr ediblər, iftihar ediblər. O zaman mən elə Şirazda da mən Lan festivalında olmuşam, gəlmişəm Qaşqayların Şirazda gözəl ildə bir festival keçirdərlər. Orada bütün adət ənələrini nümayişə qoyarlar. Olmuşam, bir dəfə olmuşam. Çox-çox belə nə qədər desən gözəl bir festival, çox yuxarı səthidə, yuxarı səthidə və orada mən cavanları, uşaqları, bir də məsələn adam göz qoyur, baxır, görür ki, mən Ona görə, mənim zihnimdən bu keçmir ki, həylə bir fərhəncə, həylə bir kültürə malik olan bir gənc, məsələn, başqa yerə gedəndə səhəliyə kimliyin gizlətsin. Mən demirəm, olmaz, olar. Amma çox ola bilməz. O qədən ola bilməz ki, sayı gözümüzə gələ və bizi onun üstünlüyü o qədə ola ki, daha beynindən getməyə gedə. Və bu haqda ya olsun Tehranda əncümən şeir axşamları, şeir axşamları keçirdilər qaşqaylar. Çox-çox gözəl, çox-çox və çox dəyərli və çox savadlı gənclər mən gördüm bunların toplantılarında. Azərbaycan tarixindən söhbət edidilər, öz tarixlərindən söhbət edidilər, varlıqlarından. Eşq olsun da deyirəm gene belə bir gənclərə. Bu asimilə siyasəti Farsdan başqa opsi millətlərin hamısına gedir. Hamısına gedir. Fərq eləmir, türk olsun, kürd olsun, bəlkə bilməm, lor olsun, nə olsun, nə olsun, nə olmasın. Bu siyasət hamıda var, türklərin üstündə daha çoxdur. Daha çoxdur. Niyə ki, o bizi vərhəngilər ki, İranda var, elə baxsan, görsən, elə Farsdan bəlkə bir şaxədə, biz az aşağı yuxarı uyan buyan bir yerdə tutula bilirlər. Təhsə ki, bunlarla heç bir nəy bir deyil və onların tərəfindən həmişə xətər ehsas eləyibdir, fərq yoxdur. Çey İranın elə cünub hissəsində olan Qaşqay türkləri, çey yuxarı hissəsində olan Azərbaycan türkləri, türkmənlər bunlardan həmişə xətər ehsas eləyibdir və bunları daha əzməyə çalışır. Ona görə ki, bu iki biz, Həmişə bir-birimizin yanında olaq, birliyimiz olsun, bu heç vaxt, bunlar o çirkin siyasəti ki, aparırlar, heç vaxt buna əl tapa bilməyəcəklər. Axırda tüs-tüsü ilə öz gözlərinə gedər. Və burada türklərin, o fərqindən də söhbət gedir, türklərin fərqli gözəllikləri. O ayrıntı bayaq danışdım. Ayrıntı, məsələn, salmaq qəziyyəsində ki, fərqimiz var, nə fərq var? Xeyr, fərqimiz heç yoxdur. Türkük, hamımız türkük. Dostlarım bizi biri gözəl bir misal verdi. Çox xoşum gələr, gəldi bunun o misalından. Deyir ki, sən bir bağa girirsən,
bağa girirsən, bağda görürsən güllərin hamısı qızıl güldü. Hamısı qızıl güldü. Deyirsən ki, qızıl gül bağı. Bura qızıl gül bağıdır. Ya girirsən, görürsən başqa bir güldü. Amma bir bağa girirsən, görürsən orada bütün güllərdən var. Bütün güllərdən o bağda var. Da onun adı olur Gülistan. Yəni, hər güldən var. Biz türklərin də durumu o Gülistan kimi bir şeydir. Biz bir vahid bir millətik ki, bu topu böyük bir toplumuq ki, bunun içində Qaşqayı da var, Türkməni də var, Şahsevəni də var, Xələci də var, Azərbaycanlısı da var. Daha geniş baxsaq bu tərəfinə, yəni İran coğrafiyasından çıxsaq deyək, Özbəki, Kırqızı, Qazağı, çox. Və bu bizim gözəlliyimiz, fərqli gözəlliklər. Bu ki, məsələn, deyək, fərq, fərq deyəndə, yəni elə bir, burada bir ayrılıq var. Fərqim var mənim səndən. Burada ayrılıq var. Yox, burada bu fərq ki, gözəllik, bir, gözəl bir fərqidir. Keçən şeydə emaillərdə bir dənə oxumuşdum, elə Qaşqay türklərindən istəmişlər bizdən ki, məndən istəmişlər ki, bəli, bizim konsertimizə qatıldın Tehranda, orada bir mahnı oxudun, bizim xoşumuza gəldi, onu bir də oxuyun, mən insanam adında. Mən elə bu arada fürsətdən istifadə eləyib, bu mahnını bir də təqdim eləyirəm əziz Qaşqaylı qardaşlarıma. Qaşqaylı soydaşlarımız. Mən insanam adlı bir mahnı. Mən həyatın düz-özüyəm, mən türkmənəm, mən türkmənəm. Sağ qoluyam, sağ gözüyəm, mən qaşqayam, mən qaşqayam. Mən həyatın düz-özüyəm, mən türkmənəm, mən türkmənəm. Sağ qoluyam, sağ gözüyəm, mən qaşqayam, mən qaşqayam. Yaşayışın ilk sözüyəm, yaşayışın ilk sözüyəm. Məni salam, məni
solun, önün solun, hey. Yaşamışın ilk sözü yem, yaşamışın ilk sözü yem. Menin solun, menin solun, menin solun, menin solun, hey. Bir dere ne bir dağam, ben uyguram, ben uyguram. Ne bir bahçe ne bir bağam, ben kuzam, ben kurkuzam. Ne bir teşme ne bulağam, ben kazagam, ben kazagam. Ben Özbekim, ben Özbekim, hey. Ben hayatım düz özüyem, ben Türkmenim, ben Türkmenim. Sağ koluyam, sağ gözüyem, ben Oğuzam, ben Oğuzam. Hayatım düz özüyem, ben Kaşkayam, ben Kaşkayam. Sal doluyam, sal gözüyem, ben Oğuzam, ben Oğuzam. Yaşayışın ilk sözüyem, yaşayışın ilk sözüyem. Yaşayışın ilk sözü yani ben insanım, ben insanım. Oradan da her şeyden önce o milletten önce, kökten, soydan önce insan olmak yaxşıdır. İnsan olmak gerekir. İnsanlık olandan sonra, insanlık olandan sonra zaten sen hem öz hem nüvüve ve hem başkasına başka cür istiyesen de davranabilmeyeceksin, bir insan gibi davranacaksın. İnsanlık çok mühim, doğrudan da ben insanım diye, ben hayatın, yaşayışın ilk sözüyüm. Yaşayışın ilk sözü insan. Yani insan halkı olanında bir insan halkı olunur. Sonra gelir o taraflere, sonra gelir başka soylarda, başka köklerde özüne şekil tapır, mene tapır. Ama maalesef biz niye İran'da ha vaxt istəyirik danışaq, beləncə bir şeylərdən danışaq, düşürük belə deyim, bir-birimizin canına. Bəlkə bu aranı bir qatışdıran var. Bu aranı bir qatışdıran var. İllət nədir? Baxsan görsən ki, təhcə aranı qatışdıran elə o Fars Şuri hakimiyyətidir ki, özündən başqa heç zadı bəyənmir. Və bu da bunun, təbii ki, insanlığının nə həddə, nə dərəcədə aşağı olmaq səviyyəsini göstərir. Əziz seyircilər, burada yazıblar dostlardan ki, o biz həmişə elə qaşqaylı soydaşlarımızdan ki, biz çoxlu mücadilələr vermişik. İrana görə çoxlu mücadilələr verilibdi. Yəni, çoxlu qəhrəmanlarımız olubdu Qaşqay türklərinin içindəki. Doğrudan candan başdan geçib və məmləkəti qoruyublar.
məmləkəti qoruyublar. Əslində, bunlar belə deyirlər. Məmləkəti qorumaq bu, öz toprağın qoruyub. Öz toprağın qoruyub. Öz varlığın qoruyub. Bugün sən gəlib bunu yələnmək ki, bəli, biz elədik. Biz elədik, nə cür biz elədik deyək. Buna daha ərziş verməlisən, daha ehtiram qayıl olmalısan, buna daha güc verməlisən. Nəinki başlayasan, təhqir eləyəsən, ya başqa-başqa yollarla, zadla, bunu beynindən aparmağa çalışasan. Ona görə, elə bu məsələni ki, elə dostlardan biri ki, seyircilərdən biri açmışdı bizə bu haqda. O zaman qəşək elə o Tehranda olduğum bunların o Beqoli konsertlərində olan vaxt burada onda bir mahnı oxumuşdum elə qardaşlıqdan. Bu mahnını bir də mən elə ki istəyirəm oxuyam. Bu necə qardaşlıq, necə yoldaşlıq? Bu qardaşlıq, necə yoldaşlıq əslində Ustad Uşan Cəfəri bunu 85-ci ildə ki, Azərbaycan tühləri İran qəzetəsində ki, təhkir elədilər. Ona görə yazılsa da, amma heç fərqi yoxdur. Hər zaman bu qardaşlığı ha vaxt bir yerdə görmədik. Onlar ki, qardaşlıq iddiası eləyir. Bu ki, görünmür. Biz elə belənsi bir mahnılarında istər-istəməz adamın xatına düşür və yadına gəlir ki, bəli, bu qardaşlıq burada görsənmir deyə. Ona görə ki, burada yazıb ki, biz çoxlu İrana görə çoxlu mücadilələr vermişik, belə şəhidlər vermişik. Amma bunların bizə verdiyi nədir? Bizim o çox belə ibtidai bir haqqı, hüquqlar. Hətta bilirsiniz ki, qaşqaylar çoxlu vaxtlar köç eləyirlər. Şiraz bölgəsindən bəlkə o, bu şehrin ətəklərinə kimin gedirlər, Xuzistana tərəf, o yanları, gec-gəldə yaylaq qışlaqları zadı və hətta o konuda təbii ki, bunların İran hakimiyyətinin vəzifəsidir, böyük imkanatlar hər də şəraitdədir, bəlkə yol düzətsin, indi hər nə ki var ki, bunlar daha rahat olsunlar deyə ki, əsir giyir, eləmir yəni, az eləyir. Buna görə deyib, çoxlu istəklər də var hakimiyyətdən belə bir şeylər, amma maalesef deyilir elə, eydi, həmən siyasətçi həmməşə bizim başımıza gəlir. İntixabatlarda gəlirlər, bir para qoyurlar, nəvətlər verirlər, amma deyir, bunlar da savuşub gedəndən sonra elə bir əsləm, biz nə bunu görmüşük, nə bu bizi görübdür. Ona görə bir mahnı da itaf eləyirəm, elə genə bu necə qardaşlıqın, necə yoldaşlıq mahnısın, ki, biləx ki, bizim bir-birimizdən başqa Atatürkün sözü olmasın ki, deyir, Türkün Türkdən başqa dostu yox. Biz Türk olaraq həmişə özümüz özümüzə sahib çıxmalıyıq, özümüz özümüzə dəstək olmalıyıq, özümüz özümüzü qorumalıyıq. Niyə ki, həmişə bunların tərəfindən biz təhqirdən, aşağılamaqdan başqa bir şeylər maalesef ki, görməmişik. Bu mahnı burada. Dediyim təkim, bu arada biz hər zaman yanı gözləyirik ki, hər nə konuda bizə artıq məlumatlar, gündəm mövzularından, zatlarından, qaşqaylar, qaşqay türlərində, üzərliklə başqa, yəni belə olmasın ki, bəli, bu Günaz TV təhcə azərbaycanlılar üçündür. Günaz TV türklərin televizyonudur, heç fərq eləmir, elə İranda yaşayan bütün türklər. Mən əgər bu bağını da tapa bilsəm, thank you.
yaman gündə bizi qardaş talırsız, bölgüdə bacıdan axsaq salırsız, haqq üstə yatırıb haqqı dalırsız. Bu necə qardaşlıq, necə yoldaşlıq, bu necə qardaşlıq, necə yoldaşlıq. Size kim yücürdü, biz səngər olduk. Siz sınıb gəmiyə, biz ləngər olduk. Biz qılınc, biz qalxan, biz xəncər olduk. Bu necə qardaşlıq, necə yoldaşlıq. Bu necə qardaşlıq, necə yoldaşlıq. Gördü gündə mavənd, utdu çeylədi. Gördü gündə mavənd, utdu çeylədi. Gəvşədi, tıxladı, doldu qeylədi. Türklərin haqqında Tehran neylədi. Bu necə qardaşlıq, necə yoldaşlıq. Bu necə qardaşlıq, necə yoldaşlıq. Nə olub öz-üzü siz ayırırsınız, gel doğan toyuq tək hey sayırırsınız. Babəkin evladın sus sanırsınız. Bu necə qardaşlıq, necə yoldaşlıq. Bu necə qardaşlıq, necə yoldaşlıq. Necə qardaşlıq, necə yoldaşlıq. Bu necə qardaşlıq, necə yoldaşlıq. Bəli, əziz seyircilər, özəlliklə əziz qaşqaylı seyircilərimiz, qardaşlıq, dostluq əməldə görsənər, qardaşlıq, dostluq sözdə yox. Ona görə Azərbaycan türkləri həməşə qaşqay türklərini seviblər və bilirəm ki, elə qaşqay türkləri də həylə biz gördüyümüz bu olubdur. İnşallah ki, buradan bu yana daha artıq olar bu qardaşlıq, bu yoldaşlıq. Özgəsindən bir şey olmayıb, olmayacaqdır. Niyə ki, bir ilan var bu ortada ki, elə səni Qaşqayı da çalır, məni Azərbaycanı da çalır. Biz bir olmasaq, bir olmasaq, bu ilanın başını əzə bilməyəcəyik. Bir olmalıyıq. Bir olmalıyıq da həmişə birliyimizi qoruyaq və birliyimizdən asılı həmişə öz varlığımızı, öz kültürümüzü, hər nəmizi saxlayaq. Veriliş Qaşqay və qola haqqında gedilən bir verilişlərdən idi. Amma bəlkə əydən adam haşiyə çıxır, başqa bir söhbətlər də gedir. Nəsə ki, deyərlər, o dətli deyincən olar. Hər yerdən istəyirsən, danışasan, neynəyəsən, neynəməyəsən, gəlirsən və qola o ilan vıran yerincəyir. Oradan yapışsan. Hər halda artıq inşallah bu haqda dediyim təkin nə qədər istəyək bu haqlarda danışaq. Çox geniş detaylı məlumatlar var, bilgilər var, bir şeylər var ki, onların haqqında çox danışmaq olar. Özəlliklə Qaşqayların o gözəl köçlərindən danışmaq, o kültürlərindən artıq danışmaq, ya başqa bir bölümdə tarixlərindən danışmaq. Ona görə istərdim ki, böyünkü verilişdə artıq Qaşqay mahallarının adından da geçsin, burada artıq olsun. Ki, biz də bir qolu dedik,
iki tane de mahnı bizden olsun. Birini istemişler, birini de özümüzden. Bu arada bir değişiklik olsun diye bir halama değişilsin. Bir klipe birlikte bakırız. Dediğim təkin bu mahlara qulaq astıqca bir gözəl bir hisslər anlar adam yaşayır. Niyə ki dediğim təkin elə aynı bir millət, aynı bir kültür, aynı bir fərhəng. Hər halda bu Qaşqay türklərinin musiqilərinə də baxanda qulaq asanda çox zəngin bir musiqiyə də malikdirlər. Çox zəngin bir musiqi. Həm çox düz. Mən yəni bütün bunların kliplərinə, o musiqilərinə ki, baxmışam, ya konsertlərinə, ya indi özüm olmuşam, ya videosunu görmüşəm. Nə çox gözəl səviyyədə bunlar ifaları var, çox gözəl səviyyədə ifaları var, həm ahəncilikləri var və gənciləri nə gözəl maraq görsədirlər öz kültürlərinə, musiqilərinə. Bəllidir ki, burada
əməyə geçənlər var, işləyənlər var bunun üstündə və bunlara eşq olsun deyirəm. Doğrudan eşq olsun deyirəm. Yəni, belə bir yollarla qoruyub saxlamalıyıq hər nəyi. Belə bir yollarla və qaşqay türklərində bu doğrudan çox əla səviyyədə görsənir. Çox əla səviyyədə görsənir. Çox əla səviyyədə görsənir ki, məsələn, çoxlu bir dən İranın yaşayan o qovumlar ki, var, hətta say baxımından da çox az, ya çox, baxsan görsən ki, onlarda belə belənti bir kültürəl hərəkətlər, kültürəl işlər, öz kültürlərinin haqqında nəsə bir musiqi yaratmaq, ya bir bəlgəsəl hazırlamaq, ya bir film işləmək, bunlar ki, məsələn, İntizar Vadı onlarda olsun, biz çoxdurlar, görsən ki, onlarda, demirəm, yoxdur, var, amma bu güclülükdə dəyər. Yəni, qaşqayların musiqiləri olsun, o festivallar ki, keçirdirlər, çox gözəl səviyyədə keçirdirlər və buna görə də eşq olsun deyirəm. İnşallah həmməşə birliyimiz olsun, həmməşə çalışaq ki, artıq bugün bəlkə elə get, gəl kimin, yəni, məsələn, yəni Azərbaycanlı dürək elə, məsələn, sizin bölgələrdə, Şirazda, Zadda, yəni çox gözəl olar ki, o festivallarınızda, məsələn, Azərbaycan ziyalılarından da onlara dəvət olunsun, bunlar da danışılsın. Ya Azərbaycanda keçirilən festivallarda, ya qurultaylarda qaşqayı gəncləri, ziyalılarından şikayət eləsin və özəlliklə danışqahlarda, universitetlərdə ki, artıq qolu bunlar bir-birlərlə tanış ola bilirlər gənclər, artıq ilgiyə keçsinlər bir-birlərlə, Azərbaycanlılarla ki, söhbət elə belə görüşlərdən də olur, irtibat belə bir yerlədən açılır. Çox, yəni, şahid olmuşuq, yəni belə bir şeylərə ki, əgərsə bir iş görülübdür, o görüşlərdən, irtibatlardan, bunlardan asılı olubdur. Bəli, əziz seyircilər, bir gəl danışaq verilişinin sonuna yaxınlaşırıq. Dediyim təkim, qaşqaylar haqqında nə qədər danışsaq azdır və bu verilişdə də mən fikirləmirəm, qaşqayların haqqında danışdıq. Qaşqayların haqqında elə bir adların çəkdik, belə mən deyə bildim. Ona görə ki, dediyim təkin, çox gözləyirik qaşqaylı soydaşlarımızdan, qaşqaylı seyircilərimizdən ki, bizə onlar ki, gərəklidir, onlar ki, lazımdır. Günaz TV-dən bizim proqramdan yayılsın, onu hətmən bizim e-mailimizə göndərsinlər, biz də canla başla onu yerinə yetiririk. Deyək ki, dediyim təkin, bu bir televiziyondur ki, tək Azərbaycanlılara yox, bütün türklərə aid bir televiziyonda bir pəncərədir. Öz yüzünkü bilin, necə ki, bizdə sizin bir qolu, sizin ayrımcılıq burada yoxdur, elə həmən dediyim təkin bayaq, eyni həmən kültürü elə özümüzdə də var, bu bizim birliyimizi görsədir. Hər halda, əziz seyircilər, bu iki bir gəl danışaq verilişi ilə sizin evinizdə qonaq olduq və bizi təhəmmül elədiyiz. Çox-çox təşəkkürümü bildirirəm. Gələn görüşlərə qədər sizi Allaha tapşırıb, bir qaşqay mahnısı ilə, klipi ilə sizinlə yenə sağ olmaşıq. Gələn görüşlərə qədər sağ qalın, sağ olun. Mama